Kanalımıza müraciət edən Firuzə Həsənova bildirir ki, o 1975-ci ildən etibarən neft emalı zavodunda çalışıb və 57 yaşında təqaüdə çıxıb. Öncələr 338 manat olaraq aldığı aylık müavinat sonradan 312 manata indirilib. Vətəndaşın sözlərinə görə daha sonra dost mərkəzlərindən ona təqaüdünün yanlış hesablandığı üçün 10 ildir ki, əlavə müavinat verildi və həmin məbləğin 65 manat 50 qəpik olmaqla 18 ay müddətində təqaüdündən çıxarılacağı deyilib. Firuzə Həsənova bu yanlışın səbəbkarının özü olmadığını, buna görə məsuliyyət daşımadığını, bu məbləğin ondan alınacağı təqdirdə 18 ay deyil, daha uzun müddətdə onun büdcəsinə ciddi zərər vermədən çıxarılmalı olduğunu bildirir. Təfərrüatlar video reportajda. Bu 2021-ci ilin iyul ayının 9-unda mən turdavoyumu və bir də institut diplomumu götürüb getdim dostluq mərkəzinə. Çünki televizorda dedilər ki, 2700 hesablanmayıbdı, əski hesablanıbdı. O müraciət edə bilər, institut illəri hesablanır. Mən də bunu diplomumu da götürdüm, turdavoyumu da getdim dostluq mərkəzinə. Orada dostluq mərkəzində baxdılar, dedilər ki, bir 40 gündən sonra sənə cavab verəcək. 40 gündən sonra mənə cavab verdilər ki, bəs sənin stajın çox hesablanıbdı, sən indi dövlətə borçlusan, ona görə də səndən indi pul tutulmalıdır. Hələ həm pensiyamı azaldıblar, ümumi pensiyamı azaldıblar. Həm də pulumdan hər ay 65 manat 50 qəpik pulumdan tuturlar. İndi mən müraciət eləmək istəyirəm ki, bax, özüm yaşlı adamam, xəstəyəm, 6 dəfə əməliyyat olunmuşam, ayağım getmir, yeriyə bilmirəm, özüm də tək yaşayıram. Həm də hökumət evində yox, həyat evində yaşayıram. Elə bu qaz pulu, su pulu, işıq pulu bunun özü böyük bir problemdir. Mən onsuz da aldığım pensiyanı, cəmsi 338 manat pul alırdım. Onu yendirdilər 312 manata, həm də 1 il 8 ay, hər il, 1 il 8 ayda, il yarımda hər ay məndən 65 manat 50 qəpik çıxacaqlar. Və çıxıblar, keçən ay çıxıblar, indi bu ayda çıxacaqlar. İndi mən başa düşə bilmirəm, mənim hansı, mən axır burada günahkar mən deyiləm. Mənim stajımı hesablayan, məni pensiyaya çıxardan bu SABES-dir. SABES-ə müraciət eləmişəm, yaşım tamam olduğu üçün neft ayırma zavodunda işləyirdim, 57 yaşında bizi pensiyaya çıxardırdılar. Mən də müraciət eləmişəm SABES-ə, sənədlərimi aparmışam. Maaşımın 85% ilə bir də 5 illik, ümumi 5 ilin ərəbi pulunu hesablayıblar. Axırı ki, hesablayıblar, məni çıxardıblar pensiya. İndi kim nə tər hesablayıb, necə hesablayıb, o mənim günahım deyil. Çünki pensiyanı mən hesablamıram. Mən müraciət edirəm. İndi bundan güvən mən artıq almışam. O vaxt mən çıxanda, 10 il bundan qabaq mən çıxanda Şirvan vaxtı idi. Onda Məmmədlə çıxmışam da, Şirvanla Məmmədlə çıxmışam. İndi bir Məmməd heç bir qəpik hesabında deyil. Əgər bu mənim stajımı artıq hesablayıbsa, bu deməkdir, haradasa indinin pulu ilə mən 2 manat, 3 manat o vaxt artıq almışam. 2 manat, 3 manat indi arta-arta, hər il artım ola-ola, gəlib çıxıbdı bu miqdara, indi bu dəqiqə onların hesabı, mən 8 manat artıq almışam da indiki hesabla, artımdan sonra. İndi onu hesablayıblar, göyəm mən 10 il müddətində 1170 manat artıq pul almışam dövlətdən. İndi necə hesablayıblar, bilmirəm, göyəm mən onlara borçlu çıxmışam və bunlar da məndən hər ay 65 manat 50 qəpik tutacaqlar. Ta ki 2022-ci ilin yanvarına kimi. İl yarımda, bir ildə 8 ay, elə bil 18 ay məndən bu pulu çıxacaqlar. İndi mənim burada günahım olmaya. Mən bu işi bilməyə. Məndən ki bu pulu çıxacaqlar, bəs mən necə dolanmalıyam? Mən yaşlı adamam, mənim dərmanım var, davam var. 6 dəfə əməliyyat olan bir adam dərmansız yaşaya bilər? Yaşı çörəksiz yaşadıq, su ilə dolandıq və dərmansız necə dolanım? Bu dövlət deməli, bu hökumət, yəni pensiya verən Sahil Babay evin cəmahatı, yəni işçiləri dürgüzdü məni öldürmək istəyirlər. Yaşı çıxırsan, çıxırsan, çıx,
Az açıq. Necə 10 il müddətində veribsən? İndi də 10 il müddətində hissə-hissə çıx. Çıx 10 manat, 15 manat, 20 manat. Amma ta birdən-birə sən o boydan müddətdə 65 manat, 50 qəpəksən çıxmaq, o deməkdir, məni diri-diri öldürmək deməkdir. 142 müraciət eləmişəm. Dostluq mərkəzini eləmişdim, sonra da 142-yə müraciət eləmişəm. Deyir, bu haqda sən məlumat verir. 3 ayda hələ haqqımda müraciət verənlər çıxırlar pulu. Amma nəyə görə çıxacaqlar mənə haqqında müraciət? Amma dedilər ki, bugün mən zəng eləmişdim, dedilər ki, mən stajım artıq hesablanıb. Necə artıq hesablana bilər? Dəfələrlə dostluq mərkəzinə zəng edirəm, deyir, 142 baxmalıdır. 142-yə zəng edirəm, deyir, dostluğa zəng edirəm, dostluq baxmalıdır. Konkret mənə söz deyən yoxdur, nə də mənə yazılır, cavab göndərən yoxdur. Mən 75-ci ildən işləyirəm, ta ki 2011-ə kimi. Bəs nətər olub bu boyda stajın arasında mən çox hesablanıb. Mən istəyirdim məni artıram, heç olmasa bir qəpik də olsa artsın. Apardım ki, institutlarım da hesablansın. O birisi ikinci turda oyun vardı. İkinci turda burada da 2 il yarım stajım var. O hesablansın, 6 il yarım staj eləyir. Bə nətər oldu, 6 il yarım stajı qoydular bir tərəfə, hələ keçmiş stajı məndən hesabladılar ki, elə bu 6 il yarım stajı onun üstünə gələrdilər də. Mən birinci prezidentimizə, İlham Əliyev cənablarına, ikinci Mehriban xanıma, o demək olar ki, çox adama köməklik eləyir, məni bir ana kimin, başa düşsün, mənə köməklik eləsin. Bir də Sahil babaya müraciət edirəm ki, dəqiq yoxlamasını yoxlasın və mənim pensiyamın məsələsini həll eləsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.